Bugün Azərbaycanımızın hər bir köşəsində olduğu kimi biz də vətənimiz uğrunda qanından, canından keçən şəhidləri bugün anım gününə toplaşmışıq. Kəhrizli ictimaiyyət olaraq, Kəhrizli cəmaat olaraq biz də bugün şəhidlərimizi dərin hüzünlə anırıq. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Bugün vətən uğrunda canından keçən oğulların hər birisi bizim övladımız, bizim balamız, bizim qardaşımızdır. Və bugün vətən müharibəsinin canlı nümunələri, canlı əfsanələri bugün bizimlədir. Onlara təşəkkür eləyək, onlara öz təşəkkürümüzü bildirək. Və bugün hər birimiz dərin hüzünlə şəhidlərimizi yad etmək üçün Kəhrizli kəndində yaranan bax bu şəhidlər kompleksinə yığılmışıq. Onların ruhu şad olsun deyirik. Allah bütün şəhid ailələrinə səbir versin. Anaların qarşısında baş əyirik. Onları vətən üçün böyüdən, vətən üçün igid oğul böyüdən valideynlərə, atalara, analara var olun deyirik. Təşəkkür edirik. Onların qarşısında baş əyirik. Siz də çox sağ olun ki, bu günləri ictimailəşdirirsiniz. Xalqımızın, bəli, bu hüzün günündə onların dərdinə şərik olursunuz. Təşəkkür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yeri cənnət olsun. Valideynlərinə başsağlığı verir. Baş əyirik onların valideynləri arasında. Allah təala bütün şəhidlərimizə rəhmət eləsin. Onların valideynlərinin qabağında baş əyirik. Allah prezidentimizə dəyməsin. Böyük qələbəmizin il dönümüdür. Allah birinci növbədə şəhidlərimizə rəhmət eləsin. Qəbirləri nurla dolsun. Onları boya başa çatdıran valideynlərin qarşısında bugünkü gündə baş əyirik. Minnətdarlığımızı bildiririk. Cənab prezidentimizə, onun bütün ordusuna təşəkkürümüzü bildiririk. Allah bütün şəhidlərə bugünkü gündə rəhmət eləsin. Xudavənd aləm prezidentimizi var eləsin ki, bugünkü gün müharibəni başladı, bizi qələbəyə yaxınlaşdırdı, qələbəni çaldıq. Şəhidlərimizin qanı yerdə qalmadı. 30 ildir mən bugünkü günləri, bugünkü günü yox ey. Qələbə gününü böyük arzu ilə gözləmişəm. Ona görə heç bir yerdə mən şəhid adını gələndə başımı qalxıza bilmirdim ki, qələbə çalınmayıb hələn. Şükür bugünkü günlərə. Allah cəmi şəhidlərə rəhmət eləsin. Qazilərə can sağlığı versin. Vətən sağ olsun. Vətən sağ olsun. Bugünkü günü, bugünkü qələbədən fəxr eləyirəm ki, bizim bu cürə prezidentimiz var. Bizim balalarımızın qanını yerdə qoymadı. Həmişə arxamızdadır. Bizim də gözümüz yolda idi. Ürəyimiz səslə. Şükür ki, torpağımızı aldı. Bizim təsəlli verdi bizə. Ürəyimizin üstünə biraz su sərdi. Sağ olsun prezident. Sağ olsun bu yolda əziyyət çəkən bu şəhid xiyabanlarını düzəldib. Bizi bu səmtə yönəldənlərə çox sağ ol deyirəm. Bizim dəyərli qəhrəman qardaşlarımızdan biri olan Qaraxan Qəhrəmanovun qardaşı da, şəhid qardaşı da bir də hər zaman bizim bu parkın xidmətindədir. Qədir dayı, xoş gördük. Sağ ol, xoş olurum. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canını sağ eləsin. Bugünkü gün bütün Kərzi xalqı yığışıb şəhidlərin anım günü, şəhidləri yad eləyirik. Belə gözəl bir Kərzi xalqının təşəbbüsü ilə, Kərzi xalqının köməkliyi ilə belə bir park yaranıb, şəhidlərin xatirəsi ucalıb, lövhələr vurulub divarlara 41-45-in heykəli ilə bərabər. Allah dövlətimizin bayrağını uc eləsin, qazilərimizə can sağlığı, əsgərlərimizə müvəffəqiyyətlər, uğurlar. Allah Taala əsgərlərimizi də qorusun, canlarını sağ eləsin. Ali Baş Komandanın bir yerdə. Bizim də borcumuzdur. Allah sənin də atana rəhmət eləsin, bunu işıqlandırırsan. Mən də bir hərbiçi kimi qürur duyuram ki, fəxr edirəm ki, bizim şəhidlərimiz unudulmur, yad edilir. Allah hamısına rəhmət eləsin. Allah əsgərlərimizi, xidmət yerdə qalan xidmət edənlərin hamısının canı sağ eləsin.
Azərbaycan Respublikasının himni. Hörmətli kənd cəmaatı, şəhid anaları, veteranlar, müəllimlər, şagirdlər. Bugün bizim bura yığışmamızın məqsədi hamınıza məlumdur. Ölkə prezidentinin 2020-ci il 2 dekabr tarixli sərəncamı ilə hər il sentyabr ayının 27-si ölkədə anım günü kimi qeyd olunacaqdır. Biz bugünkü günümüz üçün şəhidlərimizə, onların ailələrinə borçluyuq. Biz bugün şəhidlərimizin qanı canı bahasına alınan torpaqlarımız bugün belə biz şad, firavan yaşayırıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bir daha onların məkanı cənnət, yerləri rahat olsun. Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan xalqı işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədi ilə 2-ci vətən müharibəsinə başlamışdır. Torpaqlarımızın, qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına işğaldan azad edilmişdir. Azərbaycan hər zaman mübariz oğul və qızlarını, sücayətini yüksək qiymətləndirir. Bütün şəhidlərimizin ruhuna ehtiram göstərir, xatirəsini uca tutur. Azərbaycanın bayrağını işğaldan azad edilmiş torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyünü yolunda canlarını fəda etmişlər. Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyev 2020-ci il 2 dekabr tarixli sərəncamı ilə hər il sentyabrın 27-si Azərbaycan Respublikasında anım günü kimi qeyd edilməsini qərara almışdır. Fəxridir, ucalır tar yel, uğrunda getdiyin vətən sənindir. Bu torpaq sizlərdən bacalır tar yel. Səndən xatirədir müəllimlərinə, hər sözün, söhbətin, cəld davranışın. Onların sən yoxsan gəlmir dilinə, o isti, o qaynar, məsum baxışın. Mübariz hünərli, Polad Təkmətin, adın onlar ilə çəkilir indi. Səni sevəcəkdir, səni sevəcəkdir haram millətin, bu torpaqın.
əbədi yaşayacağam. Denen ki şəhidlər ölmür ayata. Denen ki şəhidlər ölmür ayata. Sil gözün yaşını başını da tut. Əbədi məşəllər sönmür ayata. Nalar, nalar təsəlli ver dərdini ovud. Bəlkə səsin ilə təsəlli tapar. Səsin məlham olar yaralarına. Atanı et zaman unutma Taryel. Hərdən gəl atanın yuxularına. Bu şeirim sənə məndən bir hitab. Yerin cənnət olsun, məkanın rahat. Qələbə eşqi ilə, qələbə eşqi ilə ey şəhid bala. Ta ki bu arzuna, muradına çat. Ta ki bu arzuna, muradına çat. Mübarək ruhuna, salam şəhidim. Nə gözəl adı daşıyırsan sən. Quranda ayə var, şəhidlər ölməz. Qəlflərdə əbədi yaşayırsan sən. Könüllü olaraq bir yolu seçdin. Ölməz qəhrəmanlar sırasındasan. Bu yoldan, qanından keçdin. Sən də şəhidlərin arasındasan. Bu yolda ilşənim can fəda edib. Şəhidlik şərbətin içib şəhidim. Bu yol mübariz tək, seyidin yolu. Şəhidlik yoludur, uludur bu yol. Namik, səbuhi tək, iqidin yolu. Polad Həşimovun yoludur bu yol. Qaraxan, xuda verdi bu yolu gedib. Natiq, Heydər, canından keçib. Taryel Həkim, can fəda edib. Torpağın uğrunda qanından keçib. Bu yolda göstərdi qeyrətinizlə. Bizim üçün əzizdir hər qarış torpaq. Dünyaya bildirdik qüvvətimizlə. Şuşaya sancıldı üç rəngli bayraq. Ordumuz məhv etdi yağı düşməni. Bütün şəhidlərin ruhu şad olsun, ruhunuz şad olsun. 30 ildən artıqdır ki, Ermənistan Azərbaycan torpaqlarının bir hissəsini işğal altında saxlayırdı. Onlar bununla kifayətlənmir, o qədər azğınlaşmışdılar ki, dəfələrlə atəşkəsi pozur və hərbi təxribatlar törədirdilər. Nəhayət, sentyabr ayının 27-sində Müzəffər Ali Başkomandanın başçılığı ilə, göstərişi ilə Azərbaycan ordusu əks hücum əməliyyatlarına başlamağa qərar verdi. Və beləliklə, ilk gündən rəşadətli ordumuz düşmənə öz gücünü göstərdi və torpaqlarımız ilk gündən azad olunmağa başladı. 44 gün davam edən bu müharibədə Azərbaycan ordusu, Azərbaycan oğulları əsl şücaət nümayiş etdirdilər. Onlar düşmənə göstərdilər ki, Azərbaycan xalqı, Azərbaycan dövləti necə qüdrətli və güclüdür. Və onlar bütün dünyaya Azərbaycan xalqının gücünü sübut etdilər. Əlbəttə, bu yolda itkilərimiz az olmadı. Bu yolda bizim itkilərimiz çox oldu. Qəhrəman oğullarımız öz canlarından keçdilər. Vətən, torpaq yolunda onlar öz şirin canlarından keçib, torpaqlarımızı, Qarabağımızı azad etdilər. Onların müqəddəs ruhu, onların adı həmişə xalqımızın qəlbində əbədi yaşayacaqdır. Onlar ən uca bir zirvəyə, şəhidlik zirvəsinə ucaldılar. Bu yolda öz canını, qanını verənlərin adı həmişə xalqımızın qəlbində yaşayacaq və dünya durduqca onların adı heç vaxt tarixdən silinməyəcəkdir. Bu yolda bizim qazilərimiz də çox canfəşanlıq göstərdilər. Onlar öz sağlamlıqlarını itirdilər. Onlara da Allahdan sağlıq diləyirik və şəhidlərimizin valideynləri qarşısında baş əyirik. Döyüş başlayarkən vətən çağırdı. Hava qara bulutlu, yağış yağırdı. Ailənlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Geri çönüb baxanda atamı gördüm. Arxamca su atan anamı gördüm. Yatarkən yuxumda balamı gördüm. Görmədi balasın igid şəhidlər. Düşməni məhv edib torpaq aldılar. Aldığı torpaqda canın qoydular.
günlerle pusquda sus kaldılar. Yararak pusqunu mahvetti şehitler. Torpaq hasretinden çok qocaldı. Düşmeni mahvedib Qarabağı aldı. Şehitlik zirvesine onlar ucaldı. Ucaldı zirveye igid şehitler. Ucaldı zirveye igid şehitler.